Bakıda körpənin mədəsindən yad cisim aşkarlanıb. Lent Azın məlumatına görə hadisə bugün paytaxt ərazisində olan özəl klinikalardan birində qeydə alınıb. 3 yaşlı körpənin müayinəsi zamanı gözlənilməz hal ortaya çıxıb. Belə ki, az yaşlının mədəsində yad cisim şuruq parçası aşkar edilib. Məlum olub ki, körpə şuruq qırığını götürərək burnunu qoyub. Daha sonra metal cisim burunluq vasitəsilə qida borusuna, oradan isə mədəyə düşüb.